İşlədikləri yerdə haqsızlıqla üzləşən bir qrup fəhlə çarəni problemə üz tutmaqda görüb. Verilişimizə müraciət edən fəhlələr əmək haqlarının uzun müddətdir gecikdirildiyini deyir. Paytaxtın tikinti şirkətlərinin birində elektrik işlərini görən fəhlələr əziyyət çəkməklərinə baxmayaraq zəhmətlərinin qarşılığını görmədiyini deyirlər. Yəni, sərf etdikləri əməyin müqabilində onlar haqları olan məvaciblərini almaq üçün uzun müddət gözləməli olurlar. Yox, onların işində bir qüsur olmayıb. Sadəcə maaşı verən nədənsə bunu reallaşdırmayıblar. Fevral ayında başlamışıq Quliyev Ruslan tərəfindən bizə təklif gəlib ki, Diller inşaatda elektrik işi var, gəlin işləyin. Mən də öz bir qadamı yığmışam, gəlib işləmişəm. Mənə Quliyev Ruslan ilk öncə dedi ki, sizi 15 gündən bir sizin pullarınızı veriləcək. Biz orada 3 ay çalışdıq, 3 ay ərzində bizim pulumuz hər dəfə axsadı. Davə ilə filandan vəsməkinlə getdi, qapısını döydük, dedi, mən siz gedin pulunuzu işlədiyiniz şirkətdən alın. Biz də gedirik Diller inşaatda işləmişik, bu obyektdə işləmişik. Gedirik Diller inşaatda, Diller inşaat deyir ki, gedin Ruslandan alın. Yəni biz qalmışıq ortalıqda. Fevral ayından bu yana ancaq, yəni get gəl, sabah bu gün olmadı sabah, 3 gündən sonra belə, yəni bu vəziyyətə gəlib, bu günün 2 tarixə gəlib çatmışıq, amma tam nəticə yoxdur, pulumuzu ala bilmirik. Evə gedirsən, uşaqdır, adi balaca bir uşaq, nəsə alıb götürmək istəyirsən, pul yoxdur cibində, qalırsan uşağın yanında xəcalətli bir vəziyyətdə. Keçən səfər, məsəl üçün, gəlib işığı kəsiblər, mən işıq kommunalı ödəyə bilmirəm. Yəni, mənim də buradan, məsəl üçün, alacağımı alım ki, mən də gedim kommunalımı ödəyim. Müsahiblərimlə söhbətləşərkən onları əmək haqqı qayğısının narahat etdiyi açıq-aşkar görünürdü. Çıxılmaz vəziyyətdə qalan işçilər bu halın ailələrində də bir çox çətinlik yaratdığını deyirlər. Padratçı ilə iş görən fəhlələr nə az nə çox düz 1500 manata yaxın pullarını tikinti şirkətindən ala bilmirlər. İnsanın alın teridir. Alın terini çalmaq olmaz, uğurlamaq olmaz. Əziyyət çəkmişsiniz. Sadəcə pulumuzu tələb ediyoruz. Bir iş tapdıq, ona da gəldik işləməyə. Pulsuzluqda inan evə et ala bilmək utanılacaq bir şeydir. Bugün sabah verəcəz paranızı, nə bilim, böyle yapacağız. Hatta İbrahim kardeşimizlə də danışıqları var, öbür arkadaşlarla da. Məsələdən tam agah olmaq üçün qarşı tərəfin fikirlərini öyrənmək qərarına gəldik. İttiham olunan tikinti şirkətindən heç kim məsələyə münasibət bildirmədi. Müxtəlif bəhanələrlə müsahibə verməkdən boyun qaçırdılar. Fəhlələrin bir saatdan çox qapı önündə gözlədilməyi isə onların səbir kasalarının dolub daşmasına gətirib çıxardı. Utanmır, qızarmır, sən saqqalından utanırsan. Sən pulu versin. Biz bir aydır gəlib gedirik, bizi süründürür. Quliyev Ruslan bizi süründürür. Nəhayət ki, padratçı fəhlələrin önünə çıxıb məsələni həll eləməyə qərarına gəldi. Uzun sürən danışıqlar müsbət nəticə verdi və tərəflər arasında razılığa gəlmək mümkün oldu. Sizin sayənizdə gəldilər. Ruslan müəllim mənə mindirdi maşına, apardı, pulu çıxartdı, 1500 manat pulumuzu verdi. Mən də o işçilər arasında o məqamlarımızı bölüşdürdük. Çox sağ olun, sizə müraciət elədi, Real TV olaraq sizə təşəkkür edirik. Yəni, sizin sayənizdə biz problem həllini tapdıq. Tək ki, problemə üz tutan bütün şikayətçilərin problemləri qısa zamanda öz həllini tapmış olsun.